Özündə bir çox sosial şəbəkələri cəmləşdirən Meta yaxın gələcəkdə bizi hansı texnoloji yeniliklərlə təəccübləndirəcək? Müsahibim, həm yerlimiz Meta-nın əməkdaşı Aygün Zərbəliyevadır. Xoş gəlmiş Aygün xanım. Çox sağ olun. Dəvətiniz üçün təşəkkür edirəm. Biz sizə təşəkkür edirik vaxt ayırıb gəldiyiniz üçün. Elə ilk sualı sizə belə ünvanlamaq istəyirəm. Təqdimatda da qeyd etdim ki, yaxın gələcəkdə bizi hansı texnoloji yeniliklər gözləyəcək? Meta-nın ümumiyyətlə texnoloji yeniliklərindən danışanda və yaxud onun gələcəyə olan ambisiyalarına danışanda ilk yada düşən Meta-nın adından da göründüyü kimi Metaverse texnologiyalardır. Yəni, bir neçə il əvvəl bu barədə açıqlama verdi, bir mənalı qarşılamadı. Təbii ki, kimsə buna inandı, kimsə inanmadı. Amma hal-hazırda Meta-nın bu barədə çox böyük, yəni öncəyə bir böyük bir ambisiyaları var, bir vizionu var. Və hal-hazırda çox böyük sayda insanlar və komandalar bu yönümdə müxtəlif işlər görür. Metaverse-ün, ümumiyyətlə, bu virtual reallığın istəyi nədir, nail olmaq istədiyi nöqtə nədir? Bizim virtual reallığımız və fiziki reallıq, ətrafımızda olan fiziki reallıq arasındakı bu sərhədi maksimal dərəcədə görünməz eləməkdir. Yəni, məsələn, bizim gündəlik həyatımızda baş verən dostlarımızla sosiallaşmaq, oyunlar oynamaq və yaxud iş həyatımızda, iş yoldaşlarımızla kommunikasiyanı virtual dünyaya köçürtmək və amma bununla belə, yəni bunu maksimal dərəcədə fiziki reallığa yaxın etməkdir. Bunun üçün hal-hazırda bu yönümdə müxtəlif, yəni Horizon Worlds və Horizon Workrooms, iş həyatını danışırsa Horizon Workrooms platformasının üzərində işlər aparılır ki, yəni hal-hazırda məsələn bizim istifadə etdiyimiz bu Zoom, zənglər, müxtəlif platformadan zənglər təbii ki, yaxşıdır ki, bizi bir-birimizə yaxın eləyir, amma fiziki münasibəti tam olaraq əvəz etmir və bizim məqsədimiz bu münasibəti, məsələn, biz burdan bir Amerikada oturan, çalışan bir iş yoldaşımızla danışırıqsa, bunu sanki biz bir otaqdaymış kimi eləməyə və o mühiti yaratmağa çalışırıq. Yəni, bu məqsəd, son məqsədi budur. Virtual reallığı. Yəni, virtual reallıqda bir yeni dünya yaratmaq biz buna deyə bilərik aslında. Bəli, və keçid eləmək o dünya və bu dünya. Keçid etmək və hiss eləməmək ki, biz virtual reallıqdayıq. Yəni, onu maksimal dərəcədə belə deyək. Artırılmış reallıqdan olacaq təbii ki. Bu. Bəli, bu artırılmış reallıq da var, yəni augmented reality. O hansı ki, virtual reallıq ümumiyyətlə necədir? Yəni, siz ətrafınızda hər şey virtualdır. Yəni, siz özünüz özünüzə uyğun eləyirsiniz. Yəni, necə deyim, siz istədiyiniz virtual reallıqda yerləşirsiniz. Yəni, biz real dünyamızı dəyişə bilmirik, çox şeylər dəyişə bilmirik. Virtual reallıqı siz, yəni özünüzü, necə deyim, hansı reallıqda görmək istəyirsiniz, ona uyğun, məsələn, daha çox idarə edə biləcəksiniz onu. Augmented reality isə odur ki, yəni, sizin hazırki fiziki reallığa hər hansı bir əlavəni, əlavə bir obyekti qoya bilirsiniz, əlavələr edə bilirsiniz. Yəni, ona görə bu əlavəli reallıq sayılır. Yəni, belə deyim, hər hansı bir tarixi bir binaya baxırsınız, obyektə baxırsınızsa, onu, məsələn, siz bu eynəklər vasitəsilə onun haqqında hansısa bir əlavə məlumatı, yəni fiziki reallıqda mövcud olmayan bir məlumatı görə bilirsiniz. Və yaxud otağınızı dizayn etmək istəyirsinizsə, məsələn, bilmirsiniz bu divan o otaqda necə görsənəcək, siz augmented reality vasitəsilə o obyekti otağınıza yerləşdirib, otağınıza necə görülməsinə baxa bilərsiniz. Və yaxud hər hansı bir indi shopping, yəni alış-verişdə də hər hansı bir yeniliklər gözlənilir, yəni bir belə deyim, böyük dəyişiklik gözlənilir ki, məsələn, siz hal-hazırda mütləq ya geyimi onlayn sifariş edirsiniz, ya bəyənirsiniz, ya bəyənmirsiniz, ya mağazaya gedirsiniz, geyinirsiniz, yəni bu yolu gedirsiniz. Amma ki, augmented reality vasitəsilə siz o geyimi öz üzərinizə qoyaraq, yəni sanki geyinirmişsiniz kimi, onu yəni öz üzərinizdə sınayıb, alıb və ya almaya bilərsiniz. Yəni, öncədən ətrafı məlumat əldə edirik. İstədiyimiz cür, necə deyərlər, məlumatı əldə etdikdən sonra da onu tətbiq eləməyə başlayırıq. Belə deyə bilərik, bu işdə bizə kömək olur. Bəli. Bilirsiniz, əslində, bunların hamısında daha yaxşı reallaşmaq üçün biz bilirik ki, burada bizə köməkçi olan təbii ki, süni intellektdir. Bəli. Bəs bizə maraqlıdır, Meta bu istiqamətdə hansı işləri görür, süni intellektin daha çox tətbiq olunması ilə bağlı? Süni intellektin ümumiyyətlə, yəni mən sadaladığım belə deyim, mənim sadaladığım sahələr çox kiçik bir sahələrdir. Yəni, ümumiyyətlə, süni intellektin yaxın gələcəkdəki, bilmirəm, 5 iləmi, 10 iləmi çox böyük ambisiyaları var. Yəni, süni intellektin çox böyük gözləntilər gözlənilir ki, o bizim gündəlikdə gördüyümüz bir çox
belə deyim, tapşırıqlarımıza süni intellektin həll edəcəyi gözlənilir. Bu da insanları təbii ki qorxudur ki, bəs biz nə eləyəcəyik? Bu da yəni ayrıca bir mövzudur. Lakin yəni hal-hazırda bütün bu böyük şirkətlər, yəni Meta-da daxil olmaqla süni intellekt sahəsində və onun tətbiqi yollarında, yəni belə deyim, bu hələ də ilk addımlardır. İlk addımlarını atır və təbii ki hansısa uğurlarımız da var. Meta-da ümumiyyətlə biz süni intellektin ön tərəfini görürük, amma arxada bu çox böyük tədqiqatlar deməkdir. Yəni Meta-nın çox tədqiqat qrupları var ki, bu gördüyümüz elə bir fiziki reallıqda baş verdiyimiz, insanın beyninin gördüyü bu məlumatları maksimal dərəcədə bu daşıma bu belə deyim də data olaraq daşıyıb onları emal etmək tələblərini, yəni maksimal dərəcədə qarşılamağa çalışır. Yəni bizdə müxtəlif tədqiqat qrupları var ki, bu real datanı məsələn analiz etmək üçün, səhv etmirəmsə, ayrıca bir departament var ki, yalnız səslərlə işləyir, səslərə reaksiya, səslərlə səslərin analizi və s. Sonra ümumiyyətlə bu məlumatı generative AI bəli, deyilən tədqiqat qrupu var ki, məsələn, sırf o işlə məşğuldur. Müxtəlif bir neçə tədqiqat qrupları var. Bunlar ümumi FAIR qrupu adlanır. Yəni bu yönümdə yəni çoxlu tədqiqatlar görülür. Və indi yəqin ki sizin də məlumatınız var. LLM hazırda çox yəni məşhurdur, çox böyük gözləntilər olan bir modeldir. Yəni böyük dil modeli deyilir ona. Və onun da Meta-nın da özünün yəni Llama deyilən bir modeli qurulmuşdur və yəni onun da yəni artıq rəqabətli bir dövrdə yaşayırıq məsələn onunla. Bəli, yəni rəqabətli bu yəni artıq şirkətlərin seçimi bəli, deyil ki, mən süni intellektlə işləmək istəyirəm. Bu artıq yəni zərurətdir. Yəni müasir dövrlə ayaqlaşmaq istəyən hər bir şirkət, yəni belə deyim də ayaqda qalmaq istəyən hər bir şirkət bu yönümdə müəyyən addımları təbii ki atmalıdır və Meta-da təbii ki bu yönümdə müəyyən addımlar atır. Bəli, biz də bu yenilikləri dörd gözlə gözləyirik belə deyək. Bilirsiniz, mən istərdim biraz da bu istifadəçilərin maraq doğuran suallarını artıq yavaş-yavaş həm də keçid alaq. Doğrulama nişanlarından biz istəyirdik danışaq. Bilirsiniz ki, bu nişanlar artıq bir çox istifadəçilərdə var və hamını maraqlandıran suallardan da biri də budur ki, bu nişanlar istifadəçiyə hansı üstünlükləri qazandırır? İlk növbədə belə deyim, bu doğrulama nişanı olan səhifələrə biz özümüz də istifadəçi olaraq daxil olduqda bu nişanı gördükdə bizdə artıq bu səhifənin doğruluğuna və ya onun içərisində olan məlumatların həqiqi məlumatlar olduğuna hər hansı bir inam yaranır. Və biz bilirik ki, məsələn, hansısa bizi maraqlandıran bir səhifəyə axtarış versək, 2-3 və daha çox nəticə görə bilərik və biz o mavi nişanı gördükdə təbii ki, ilk növbədə onu klikləyirdik, ora daxil oluruq. Çünki biz bilirik ki, Meta artıq bunu bu səhifəni verifikasiya eləyib və bilir ki, bu səhifə, yəni özünün kim olduğunu iddia etdiyi bir səhifədirmi, insandırmı və s. Yəni ilk növbədə bu və o axtarışın özündə də ümumiyyətlə biz axtarış yerində fikir vermişsinizsə, yəni birinci həmişə o mavi nişanlı səhifələri biz görürük. Yəni o da yəni onun üstünlüklərindən biridir ki, yəni istər-istəməz yəni bu səhifə ən etibarlı səhifə olaraq sizin qarşınıza çıxır. Bəs ödənişlə alınan o nişanların necə deyirlər, bu üstünlüklər daha doğrusu həmin o nişanlara şamil olunurmu? Bəli, onlara da şamil olunur. Yəni ödəniş eləməsinə baxmayaraq yenə də bu səhifələr hər hansı bir verifikasiya prosesini keçirlər və hər hansı bir tələbatları cavab verməlidirlər. Yəni yenə də burada Meta-nın iştirakı var, yenə də orada hər hansı bir proses var və yenə də biz ödəniş edilib alınmasına baxmayaraq o səhifələrin həqiqiliyinə etibar edə bilirik. Bəli. Bu doğrulama nişanları əslində bir növ müxtəlif hesabları fərqləndirmək üçündür. Məsələn, yeni dövrlərdə əslində incəsənət nümayəndələri və yaxud digər sahələrdə çalışan şəxslər müxtəlif necə deyirlər qatqıları, öz paylaşımları ilə insanları maarifləndirən insanlara daha çox verilirdi və tanınan insanlara belə deyək. Amma bugünkü gündə əslində bir çox insanlar, yəni hamı ala bilir bunu. Bir növ burada fərqliliyi aradan qalxır. Sizcə niyə Meta bunu hamıya şamil etdi? İlk növbədə yəni bu hardasa bir ədalətlilik prinsipi üçün edildi ki, yəni hər hansı bir səhifənin istədiyi qədər, məsələn, əvvəl müəyyən qədər izləyici sayı olmalı idi, müəyyən qədər interaksiyası olmalı idi, bu vaxta qədər neçə dəfə axtarış nəticələrində görünməli idi və hər hansı bir səhifə, hansı ki və yaxud insan, məşhur bir insan və s. hər hansı bir uğurları varsa, artıq özünü göstəribsə və hansısa bir dar
çevrədə belə tanınırsa belə, onlara o haqqı vermək üçün ki, onların da doğrulama nişanı olsun və onlar da belə deyim də məlumatlarının etibarlı olduğuna öz balaca, daha balaca da olsa öz auditoriyasına çatdıra bilsin. Yəni hardasa, yəni ilk növbədə ədalətlik prinsipi üçün, yəni həm də yəni belə deyim, Metaya əlavə bir gəlir verilməyə, yəni o məqsədlərlə yəni daxil olunmuşdur. Metanın əslində sosial şəbəkələrdəki alqoritmlərdə biraz fərqləşdir, biz bunu bilirik. Xüsusilə mən istəyərdim bu yanıltıcı, zərərli məlumatların bir növ aradan qaldırılması istiqamətində görülən işlərdən danışaq. Bu alqoritmlər necə optimizasiya olunur ki, onlar birbaşa bu dezinformasiyaların qarşısını alır və ümumiyyətlə alqoritmlər dezinformasiyaları necə aşkar edirlər? Alqoritmlərdə dezinformasiya aşkar olması üçün ilk növbədə, yəni öncədə qeyd etdiyimiz bu machine learning və sair alqoritmləri ki var, yəni bu dezinformasiyanın da qarşısını alması üçün, yəni o bizim alqoritmlərin geniş tətbiqi var və bununla da məşğul olan ayrıca şöbələr var. O alqoritmlər daimi olaraq təkmilləşir, alqoritmlərin analizi aparılır, aparılmış hər hansı bir dəyişikliklərdən sonra bu istifadəçinin davranışı yenidən analiz olunur. O da davranışın analizinə asılı olaraq təkmilləşmələr aparılır. Yəni bu daimi olaraq davam edilən bir prosesdir və bu, yəni bunun arxa texniki tərəfidirsə, həm də yəni istifadəçiyə təqdim olunan alətlər də həmişə yəni mükəmməlləşdirilməyə çalışılır. Məsələn, istifadəçinin girib şikayət edə biləcəyi alətlər və yaxud da ki, istifadəçinin şikayət etməsi üçün, yəni mövcud olan alətlər, bu kimi alətlər həmişə təkmilləşdirilməyə çalışılır. Bəs istifadəçilərin alqoritmlər üzərindəki nəzarətini artırmaq üçün hansı işlər görülür? İlk növbədə istifadəçiyə təqdim olunan bu setting bölməsi ki var, yəni ayarlar bölməsi. Orada həmişə onlara müxtəlif belə deyim də seçimlər verilir ki, onlar girib orada o tənzimləmələrini edə bilsinlər. Yəni mümkün qədər onu maksimum istifadəçilərə uyğun dəyişdirməyə həmişə çalışılır. Və ümumiyyətlə istifadəçilərin belə deyim necə deyim, davranışlarımı deyim, öncədə də qeyd etdiyim kimi şikayət etdikləri səbəblər mi deyim, onlar həmişə nəzərdən keçirilir və həmişə analiz olunur. Və hər hansı bir yeni bir trend varsa ki, şikayətçilər hansısa bir məşhur bir, belə deyim də, daha çox qarşılanan bir şikayətləri var, bu mütləq analiz olunur. Və yəni onlara bu dediyim bu settinglər, ayarlar həmişə mükəmməlləşir o sahədə. Və ümumiyyətlə və onların o şikayətləri ki, onlara cavab verilən komandalar ki var, onlar daim bu şikayətlər üzərində işləyərək, yəni istifadəçiyə hər hansı bir belə deyim imkanlar yaradırlar. Aygün xanım, istəyirdik biraz da müəllif hüquqlar barədə danışaq. Müəllif hüququna malik şəxslər öz məzmunlarını qorumaq üçün Meta ilə necə əməkdaşlıq edə bilərlər? Metanın istifadəçilərə təqdim elədiyi Right Manager kimi bir alət var. Yəni istifadəçilər, kontentlərin yaradıcıları bu tool vasitəsilə, bu alət vasitəsilə istəyirəm, daxil olub öz yaratdıqları, öz müəllif hüquqlarının nə dərəcədə qorunduğunu və öz kontentlərinin necə istifadə olunduqlarını nəzarət edə bilərlər. Və ümumiyyətlə Metanın geri dönüm, əvvəldə qeyd elədiyim başqa sahələrdə də olduğu kimi geri dönüm şöbəsi var və onlar hər zaman müəllif hüquqlarının pozulduğuna istədikləri var, şikayət edə bilərlər və Meta bu sahədə, bu yönümdə həqiqətən də çox ciddidir. Yəni müəllif hüquqlarının qorunmasına çox ciddi yanaşır və hər hansı bir səhvə müəllif hüquqlarının hətta pozulduğu səbəbdən şikayət olunursa, bağlanırsa, onların açılma şansı belə gələcəkdə olmur. Yəni o dərəcədə yəni çox ciddi yanaşılır. Bəli. Gəldik çıxdıq necə deyirlər istifadəçilərin ən yaralı yerlərindən birinə. Belə ki, müəllif hüququ ilə bağlı bir çox məsələlər var ki, onlar əslində istifadəçilər tərəfindən bəzən çox da yaxşı qarşılanmır. Çünki, məsələn, xarici səhifələrin rahatlıqla paylaşdığı musiqilər, kontentləri biz paylaşanda bizim səhifələrdə blok olunur. Bunun hər hansısa bir səbəbi və yaxud bunun hər hansısa bir çıxış yolu mu deyim, həlli yolu istiqamətində hansı addımlar atılır? Və yaxud niyə, məsələn, Azərbaycan adı olan hesablarda bu kontentlər blok olunur? Bu ola bilsin ki, müəlliflərin istifadəçilərə verdiyi hüquqlardan asılıdır. Yəni bu ola bilsin regional olaraq və səhifədən asılı olaraq dəyişir və müəlliflər öz kontentlərindən istifadə etmək üçün hüquqlarını verərkən ola bilsin ki, hər hansı regionlara icazə verib digər regionları bloklamış ola bilərlər.
İstərdim yeniliklər barədə də danışaq, elə bu da bəzən Azərbaycanda daha geç tətbiq olunur və ümumiyyətlə tətbiq olunmur. Bu barədə məlumat verməyinizi istəyərdik. Yeniliklər bəzən olur ki, hansı regionlarda başlayır və Azərbaycana hətta bəzən çatır, bəzən də müəyyən müddət sonra çatır, bəzən isə ümumiyyətlə çatmır. Buna bir çox səbəblər ola bilər. İlk növbədə Metanın daha bir çox ciddi yanaşdığı və çox sərt olduğu belə deyim, sahələrdən biri hüquq və qanunvericilikdir. Və hər hansı bir yenilik bizim platformalara əlavə olunubsa, onu bütün regionlara, belə deyim, dünyada bir 200-ə yaxın ölkə varsa, o ölkələri açmamışdan əvvəl o ölkələrin, o regionların qanunvericiliyi belə deyim, araşdırılır və bu yeniliyin həmin regiondakı bütün qanunlara, belə deyim, heç bir qanuna ziddiyyət yaratmadığını əmin olduqdan sonra həmin region üçün açılır. Və təbii ki, məsələn, hər hansı bir yenilik əlavə olunubsa, ilk növbədə böyük regionlar belə Amerika kimi, müxtəlif Avropa kimi regionlar təbii ki, araşdırılacaq və oradan başlayaraq, orada bu yenilik əlavə olunub, sonra yavaş-yavaş bütün regionlara şamil oluna bilir. Çünki yəni bütün regionları gözləmək, yəni belə deyim, bu əlavə hazırdırsa, bütün regionları gözləmək, bir-bir analiz aparmaq bu çox vaxt alan bir prosesdir, insan resursu alan, vaxt alan bir prosesdir və təbii ki, ilk növbədə bu böyük ölkələrə açılır və hətta ola bilər ki, məsələn, hər hansı bir yeniliksə əlavə olunub və Amerika bazarına açılıb və istifadəçilərin davranışından asılı olaraq, onların marağına asılı olaraq bu yenilik belə deyim də test dövrüdür də bu yeniliyin. O ola bilər ki, heç böyük regionlarda maraq doğurmadığı üçün sonrakı regionlara heç gəlib çıxmaya da bilər. Bəli. Və bu test dövrü də yəni səbəblərdən biridir ki, bəzən hər hansı bir yenilik öz test dövrünü keçir və o test dövründə yəni belə deyim də Amerika bazarında mı, Avropada mı, hansı bir məsələn hansısa bir dəyişikliklər ola bilər ki, Cənubi Amerikada onlara daha böyük maraq var. Orada o müəyyən yəni, bölgə şamil olunan bir şeydir biz belə deyək. Bəli. Yəni və yaxud da ki, hansısa bir yeniliyin üzərində işlənərkən ilk dövrdən deyilir ki, bu yeniliyə məsələn Singapurda böyük maraq olacaq və yaxud Braziliyada böyük maraq olacaq. Əvvəldən bir proqnoz olunur. Və o dəyişiklik bu regionlar üçün olunur. Bəli. Və son olaraq sizə belə bir sual vermək istəyirəm. Əslində biz Metadan danışdıq, Metan yeniliklərindən danışdıq, bizə maraqlı olan sualları da verdik. Məncə bizi izləyən tamaşaçılara da və dinləyicilərə də maraqlı olan belə bir sual ola bilər ki, mənə özüm üçün də maraqlıdır. Bakı Dövlət Universitetindən başlayan yol necə getdi, Metaya çıxdı? Biraz da istəyərdik bu barədə danışaq. Öz necə deyərlər fəaliyyətiniz barədə bizə məlumat verərdiniz. Mən Bakı Dövlət Universitetindən 2008-ci ildə bakalavrı 2011-ci ildə magistraturamı bitirmişəm və mən Simbrella-da çalışdığım artıq dövrdə hansısa bir məqamda mənə xarici şirkətlərdən geri dönüm başladı. Geri dönüm deməyin, yəni şirkətlər özləri mənə müraciət etməyə başladı. İlk şirkət yadımdadır ki, Booking.com şirkəti idi, Amsterdam ofisi. Sonra Amazonla görüşlərim oldu və hansısa bir məqamda mən yəni xaricilə işləməyin kifayət qədər, yəni böyük şirkətlərdə işləməyin kifayət qədər əl çatan bir şey olduğunu anladım. Yəni mən də başa düşdüm ki, yəni mən bunun üçün hansısa bir Stanford və yaxud da ki Imperial Universitetini bitirməyim vacib deyil. Çünki yəni interview prosesləri ilə tanış oldum, işə götürənlərlə, rekruterlarla əlaqədə oldum və gördüm ki, yəni bu şirkətlərin kifayət qədər belə deyim, asan interview prosesi var və yəni hansısa bir hazırlıq səviyyən olmaqla bu şirkətlərə artıq sənədləri göndərə bilərsən. Booking və Amazon şirkətləri mənə yazanda təbii ki, məndə o hazırlıq yox idi. Yəni bu intervyulara hazırlaşmaq hansı səbəb 2 aymı, 3 aymı, 4 aymı hansısa bir hazırlığı tələb eləyir. O anda məndə o hazırlıq olmadığı üçün mən o zaman davam eləmədim. Sonra isə yadımdadır ki, Facebook-a, yəni o zaman Facebook idi və Microsoft şirkətlərinə sənədləri göndərdim və oturub artıq hansısa bir vaxtımı o şirkətlərin intervyusuna hazırlaşmağa sərf etdim. Haradasa bu məndə iş yüküm çox olduğu üçün 3-4 aydan çox aldı, haradasa bəlkə 5-6 aymı vaxt aldı. Və bəli, bu hər iki şirkətdən mənə təklif gəldi o zaman. Həm də o zaman bir də Azərbaycanda biraz çətin vaxtlar idi, 2020-ci il, pandemiya, müharibə oldu, mən məcburən intervyuları dayandırmalı oldum, sonra yenidən bir müddət sonra yenidən başladıq intervyu prosesına və Microsoft və Facebookdan təklif gəldi, hər ikisi mənə çox maraqlı idi, komandalar, gördükləri iş çox maraqlı idi, sadəcə olaraq
Meta'nın proyektleri ve belə deyim, şirket medeniyeti mənə daha yakın göründüyü için Meta'ya keçməli oldum. Ve burada da öz fəaliyyətiniz devam etdirir. Siz aslında mən deyirdim ki, sizin burada böyle çıxış eləməyiniz ve orada işləməyiniz elə bu sahaya marağı olan bizi izleyen gənclər için de bir stimul motivasiya olacak. Eyni zamanda çok sağ olun ki, gəlib bizim siz bu digər suallarımıza cevapladınız. Sizə bu işte uğurlar arz edirik. Çok sağ olun, çok sağ olun. Əziz tamaşaçılar və əziz dinləyicilər, bizimlə Meta'nın əməkdaşı həmyerlimiz Aygün Zərbəliyeva idi. Müsahibəni tam versiyasını izləmək üçün Asan TV YouTube kanalını izləyə bilərsiniz. Sağ olun, salamat qalın.